Azərbaycan Respublikasının Böyük Britaniyadakı səfirliyinə, həmin o dini qruplar tərəfindən o aktın həyata keçirilməsi bir daha onu göstərir ki, İran özünün o dırnaqarası ənənəvi təcrübəsindən imtina etməyib, Azərbaycan dövlətinin suverenliyin, Azərbaycan dövlətinin siyasi, iqtisadi, hərbi gücün qəbul edə bilmir. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdə mən Şamimin sizinləyəm. Qonağım isə hüquq üzrə elmlər doktoru Professor Əfsər Sadıqovdur. Əfsər müəllim, xoş gördük sizi. Xoş gördük. Əfsər müəllim, Böyük Britaniyada Azərbaycan səfirliyinə radikal dini qrup üzvlərinin hücum etməsi, xüsusən də Azərbaycanın bayrağının sındırıb yeri atmaları Azərbaycan istimaiyyətində ciddi etiraz doğurub, insanlar çox qəzəblənib bu hadisəyə görə. Sizin bu hadisə ilə bağlı düşüncələriniz nədən ibarətdir? Azərbaycanın Qarabağda keçirdiyi qisas əməliyyatından sonra bu hadisənin baş verməsi bir təsadüfdür mi? Təşəkkür edirəm sualınıza görə. Bir azərbaycanlı kimi, bir Azərbaycan vətəndaşı kimi ümumiyyətlə ədaləti qoruyan, o istiqamətdə fikir ifadə edən bir şəxs kimi hesab edirəm ki, burada çox ciddi problemlər meydana çıxıb. Xüsusən də Azərbaycanın beynəlxalq imicinin artması ilə bəzi qonşu dövlətlər, hansı ki tarixən də Azərbaycana düşmən münasibət bəsləyiblər, onların iç yüzü ortaya çıxmağa başlayıb və özlərinin zəifliklərini məhz bayrağa, digər simgələrimizə saldırmaqla çıxmağa çalışırlar. Diqqətcə çatdırım ki, bu prosesdə böyük ehtimalla, yəni o dini qrupların hansı dövlətə, yəni daha doğrusu İrana aid olduğu ilə bağlı ciddi fikirlər ifadə olunur və tarixən də İran rejiminin diplomatik nümayəndəliklərə, dövlətlərin bayraqlarına saldırması bir ənənəyə çevrilir. Hələ vaxtilə Amerika Birləşmiş Ştatlarının Tehrandakı səfirliyinə İran tərəfindən yəni saldırı olması bu məsələnin Birləşmiş Millətlərin Ədalət Məhkəməsində baxışına qədər gedib çıxmışdı və o dövrdə də deməli Ədalət Məhkəməsi İrana qarşı deməli qərar qəbul etmişdi. Və bu gün də Azərbaycan Respublikasının Böyük Britaniyadakı səfirliyinə həmin o dini qruplar tərəfindən o aktın həyata keçirilməsi bir daha onu göstərir ki, İran özünün o dırnaqarası ənənəvi təcrübəsindən imtina etməyib, Azərbaycan dövlətinin suverenliyin, Azərbaycan dövlətinin siyasi, iqtisadi, hərbi gücün qəbul edə bilmir. Dolayısıyla bu yolla deməli Azərbaycandan hayf almağa çalışırlar. Hesab edirəm ki, Azərbaycan Respublikası bu məsələni çox ciddi formada təqib etməlidir. Əlbəttə ki, burada beynəlxalq normalara görə Böyük Britaniya o səfirliyin qorunmasına görə öhdəliyi daşıyır. Biz gözləməliyik ki, deməli, Böyük Britaniya həmin şəxslərin tutulub cəzalandırılması üçün tədbirlər görsünlər. Deməli, konsulluq əlaqələri haqqında 61-ci il konvensiyası və diplomatik əlaqələr haqqında 1961-ci il konvensiyasına görə Böyük Britaniya hökuməti məhz həmin o deməli, diplomatik nümayəndəliyin yerləşdiyi ərazi üzrə öhdəlik daşıyır, oranın qorunması öhdəliyi var onun. Eyni zamanda hesab edirəm ki, Azərbaycan Respublikası özü yenə də həmin şəxslərin tutulub cəzalandırılması üçün tədbirlər görməlidir. Bizdə ən azından dövlət bayrağının təhqir olunmasına görə cinayət məcəlləsində deməli, məsuliyyət nəzərdə tutulub, diplomatik nümayəndəliyə qarşı hər hansı bir belə deyək qanunsuz fəaliyyətə görə məsuliyyət nəzərdə tutulub. Hesab edirəm Azərbaycan Respublikası həmin şəxslərin məsuliyyətə cəlb olunması istiqamətində də fərdi qaydada da tədbirlər həyata keçirməlidir. Sizin də dediyiniz kimi daha çox bu məsələdə İranın adı hallanır, İran ittiham olunur. Amma bəzi insanlar da sosial şəbəkədə bu versiyanın olmayacağını da qeyd edirlər ki, İranla Azərbaycan əlaqələrinə zərər vurmaq baxımından bu cür ittihamlar daha çox səslənir. Yəni, siz daha çox İranın üzərində dayanırsınız, yoxsa necə? Məlumdur ki, son dövrlərdə İranın kəşfiyyat idarələrinin, qurumlarının həm Türkiyə ərazisində, həm də digər ölkələrin ərazisində fəaliyyəti genişlənməkdədir, artıb. Yəni, bu tendensiya izlənməkdədir. Xüsusən də
Türk ərazisində İsrail deməli vətəndaşlarına qarşı təxribatların qarşısını Türk hökuməti qarşısını aldı. Bu yaxın vaxtlarda bunlar hadisələr baş verdi. Və biz bilirik ki, İsrail-Azərbaycan istih münasibətləri İran üçün heç vaxt həzm edici olmayıb və açıq-açıq ona dilə gətirirlər ki, Azərbaycan siyanistlərlə güya dırnaq arası əməkdaşlıq edirik. Ona görə də onlar bu halı qəbul etməməyə çalışırlar. Yəni bizim İsraillə münasibətlərimiz sırf beynəlxalq, yəni hüquq əsasında qurulmuş əməkdaşlıqdır. Hər hansı bir dövlətə qarşı yönəlməyib. Buna baxmayaraq, yəni bu gün İranın rejiminin Azərbaycana qarşı mənfi belə deyək, münasibəti məlumdur. Yəni Ermənistan belə deyək, Azərbaycan münaqişəsi zamanı da bu dəfələrlə İran Xarici İşlər Nazirliyi tərəfindən səsləndirilib, hətta Ermənistanın belə deyək, məğlubiyyətə uğradılması zamanı da İranın həmi operativ əməli tədbirləri ortaya çıxdı. Ora silah daşınması ilə bağlı. Eyni zamanda İran hökuməti xətti ilə Ermənistanın dəstəklənməsi haqqında bəyanatlar da oldu. Və bu onu göstərir ki, İran Ermənistanın məğlubiyyəti ilə heç cür razılaşa bilmir. Və bu da belə bir nəticə gətirməyə əsas verir ki, gələcəkdə də İran Azərbaycana qarşı heç də dost münasibət göstərməyəcək. Yəni, nəzərə alsaq ki, Azərbaycan Türkiyə və ümumiyyətlə tarixi İpək yolunun bərpası istiqamətən çox ciddi addımlar atırır və bu da belə deyək, regionda geopolitik olaraq Azərbaycanın və Türkiyə tandeminin daha da güclənməsinə gətirib çıxaracaq. Əfsər müəllim, amma videodan göründüyü qədər həmin hadisə törədilən zaman heç bir polis ətrafda görsənmir, sanki bir sərbəst mühit yaradılıb radikal dini qrup üzvlərinə ki, o cür təxribat törətsinlər. Burada İngiltərə hökumətinin nə dərəcədə məsuliyyəti var o zaman? Yəni, hər bir halda yerləşmə dövlətinin çox ciddi öhdəliyi var, beynəlxalq öhdəliyi var. Bayaq ifadə etdiyim kimi 61-ci il konsulluq əlaqələri haqqında konvensiyada birbaşa təsbit olunur. Yəni, yerləşmə dövləti həmin deməli səfirliyin bütün təhlükəsizlik məsələlərinin təmin olunması üzrə öhdəliklidir. Və bu anlamda da deməli İngiltərə hökuməti, Böyük Britaniya krallığı bu deməli hərəkətlərə görə məsuliyyətlidir. Yəni məsuliyyətlidir deyəndə biz nəyə nəzərdə tuturuq? İlk növbədə əlbəttə ki, Böyük Britaniya Azərbaycandan belə deyək, o hadisənin baş verməsinə görə üzr istəməlidir ən azından. Yəni qoruya bilməyiblər, bayrağımız yerə atılıb, bayrağın ağacı sındırılıb. Yəni bu hal yol verilən haldır. Yalnız cinayət tərkibi var bu əməllərin hamısında. Yəni, İngiltərə hökumətinin öhdəliyi o halda belə yerinə getirilmiş sayılacaq ki, həmin şəxslər tutulub məsuliyyətə cəlb olunmalıdır. Məsuliyyətə cəlb olunmadıqca hesab edirəm ki, İngiltərə hökuməti Azərbaycan qarşısında bir borc, bir öhdəlik daşımaqdadır. Bilirsiniz ki, artıq bu hadisə ilə əlaqədar 8 nəfər saxlanılıb, onların Küveyt vətəndaşları olduğu bildirilir. Yəni, bu versiya başqa dövlətləri necə mümkün hesab edirmi ki, bu onların burada əl olsun? Heç şübhəsiz ki, əlbəttə ki, regionda belə deyək də, vəziyyətin gərginləşməsində bir çox ölkələrin maraqları var və o cümlədən də belə deyək ki, İranla Azərbaycan arasındakı münasibətlərin gərginləşməsində maraqlı olan dövlətlər var. Yəni biz əlbəttə ki, istəyirik ki, İranla Azərbaycan arasında davamlı olaraq əminamanlıq, sabitlik olsun. Amma bir tərəfdən İran səlahiyyətli şəxslərinin Azərbaycana münasibətdə Ermənistan tərəfli mövqeyinin olması biz o qənaətə gətirir ki, biz istəsək də istəməsək də, yəni İran Azərbaycanı belə deyək, İran hökuməti olaraq Azərbaycan hökumətinə münasibətdə, Azərbaycan dövlətinə münasibətdə belə deyək də, ən azından obyektivlik yoxdur, olmayacaq. Ancaq rəsmi olaraq İran hökumətindən çox müsbət əlaqələrimiz var. Hökumət rəsmiləri tez-tez görüşür, sıx əlaqələr var. Bu baxımdan bu münasibətlər əgər arxa planında dediyiniz kimi baş verirsə hadisələr, İran tərəfindən Azərbaycana qarşı təxribat o halda necə tənzimlənməlidir? Heç şübhəsiz ki, burada dövlət başçımızın üzərinə böyük iş düşür. Necə ki, o davamlı olaraq İran rəhbərliyi ilə mütəmadi olaraq əlaqələrin yüksək səviyyədə saxlanmasında, realizə olunmasında çox yüksək deməli çaba göstərir, fəaliyyətdədir.
ve hesab edirəm ki, o proses də davam etməlidir. Yəni Azərbaycan Respublikasının kifayət qədər bugün problemləri var, xüsusən də Ermənistanla bağlı problemlər həll olunmadıqca, Ermənistanla sülh müqaviləsi bağlanmadıqca, Azərbaycanın hər hansı bir ölkəyə iddia irəli sürməsi beynəlxalq hüquqdan kənar iradlar irəli sürməsi yol verilməzdir. Yəqin izləyirsiniz, Cənubi Azərbaycanda da soydaşlarımız son vaxtlar çox aktivləşib, elə bu yaxınlarda bir video rastıma çıxdı. Həmin videoda Maku şəhərində Cənubi Azərbaycandır deyə çox böyük etirazlar var idi ki, yəni öz səslərini ucaldırdı insanlar, İran rejiminə qarşı etirazlarını ifadə edirdilər. Ümumiyyətlə, gələcək perspektivdə bu böyük, daha doğrusu bütün Azərbaycanın olması ehtimalını görürsünüz mü? Yani bayağı ifadə etdim. Yani biz istəsək də istəməsək də İran Azərbaycana, yani ki bizim bugünkü Azərbaycanımıza qarşı münasibətini istəyə bilməz. Mümkündür. Çünki gec-tez milli oyanış hərəkatı Güney Azərbaycanı da əhatə edəcək. Artıq o proses də başlayıb. Yani bugün Urmu Gölü ilə bağlı böyük bir kampaniya gedir. Bilirsiniz ki, Urmu Gölünün qurudulması istiqamətində çox ciddi etirazlar var. Çox ciddi etirazlar var oradakı Güneyli Azərbaycan həmyerlilərimiz tərəfindən. Və bu proses onu aparıb çıxarır ki, o Urmu Gölü bir qığılcımdır o milli oyanış hərəkatında və o istər istəməz o prosesi tətikləyəcək, onu sürətləndirəcək. Ona görə də İran rəhbərliyi də bu prosesi görməkdədir və ona görə bəzən də hətta İran rəhbərliyi tərəfindən Azərbaycan dilinin öyrənilməsi ilə bağlı fikirlərin səsləndirilməsi, tövsiyələrin olunması da o prosesi yumuşatmağa hesablanır. Ancaq bu, belə deyək də, o artıq başlanmış prosesin qarşısı alınmazdır. Bu prosesin formalaşmasında, milli ruhda getməsində Azərbaycana dəstək olan dövlətlər olacaqmı sizcə? Bugünkü situasiyonu göstərir ki, o proses özünə yetişməkdədir artıq. Əlbəttə ki, bir ərazinin, bir etnosun müstəqilləşməsi, ayağa qalxmasında ətraf aləmin də böyük rolu var. Xüsusən də fövqal dövlətlərin maraqları orada hansı səviyyədə kəsişir, onun da belə deyək, nəticəsi olur. Bu günlərdə biz bilirik ki, artıq konkret olaraq Azərbaycan milli mədəni dəyərlərinin təbliği ilə bağlı artıq İsraildə çox böyük bir kampaniyalar başlanıb. Daha sonra ayrı-ayrı Avropa dövlətlərində də Azərbaycanlıların bu hərəkətləri dəstəklənməkdədir. Xüsusən də Güney Azərbaycandan emigrasiya etmiş, yəni köçürülmüş, qaçmış, qaçqın vəziyyətinə düşmüş şəxslərin artıq o sahədə böyük fəaliyyətləri var. Televiziya kanalları fəaliyyət göstərir, media qurumları fəaliyyət göstərir. Və burada da həmin o dövlətlər də o prosesi, belə deyək, qapatmırlar. Yəni, onun hardasa təşviqi də o anlama gəlir. Və hesab edirəm ki, Azərbaycanın bütövləşməsi və yaxud da ən azından Güney Azərbaycanın müstəqilləşməsində həmişə bir neçə dövlətin üst-üstə düşən marağı olur. Yəni, onun qarşısının alınması mənasında. Rusiya, İran xüsusilə. Bugün Rusiyanın başı özünə çox ciddi formada qarışıb. Eyni zamanda bugün İranı dəstəkləyə biləcək. Söhbət gedir İran resurslarını alan, onun iqtisadiyyatını ayaqda saxlayan dövlətlərdən biri Çin Xalq Respublikasıdır. Çin Xalq Respublikasının Amerika Birləşmiş Ştatları ilə ciddi problemləri yaranır. Və burada da İranın belə deyək, Azərbaycana qarşı mövqeyi zəifləməkdədir. Yəni bu proseslər onu göstərir ki, İranı dəstəkləyən dövlətlərin bugün kifayət qədər özlərinin problemi var. Yəni bu fonda da Milli Azadlıq Hərəkatının güclənəcəyi istisna deyil. Əfsər müəllim, yer gəlmişkən elə müsahibəmin əvvəlində qeyd etdim qisas əməliyyatını. Bu günlərdə bilirsiniz ki, Qarabağda çox gərgin durum yaranıb. Hazırda yenə də bu əməliyyat şəraiti Azərbaycan ordusunun nəzarətindədir. Yəni, bu vəziyyəti necə dəyərləndirirsiniz? Bundan sonraki proseslər necə gedəcək sizcə? Allah şəhidlərimizə rəhmət eləsin, Allah ruhlarını şad eləsin. Onlar var olduqca vətənimiz də olacaq. Biz onlara doğrudan da bütün həyatımız, bütün millətimiz olaraq borcluyuq. Və bu günlərdə başlanan proses bir daha onu göstərir ki, bir əvvəllər də demişdik ki, Ermənistanla sülh müqaviləsi bağlanmadıqca bu proseslərin baş verməsi qaçılmazdır. Xüsusən də regionda maraqlı olan dövlətlərin bu münaqişədən istifadə etməsi davamlı olaraq gündəmdə olacaqdır. Ona görə də Azərbaycan Respublikasının prezidenti çox haqlı olaraq, düzgün olaraq Ermənistana
müəyyən bir prinsiplərdən ibarət bir sülh müqaviləsi paketi də təqdim elədi. Və o sülh deməli şərtləri, yəni tamamilə beynəlxalq hüquqa uyğun olaraq qurulmuş deməli təkliflərdir. Çox təəssüflər olsun ki, Ermənistan dövləti hələ o prinsiplərə nəinki riayət etmir, cavab vermir, eyni zamanda o uduzduğu prosesi geri qaytarmaq istəyir. Mən hesab etmirəm ki, Ermənistan bundan sonra hansısa bir diplomatik uğra ilə ata bilər və yaxud da nail ola bilər. Bu mümkündür. Artıq onların demə, belə deyək də, kitabı da oxunub, belə demək mümkünsə. Və bu günlərdə baş verən proseslər onu göstərir ki, geç tez Azərbaycan Respublikası özünün o ərazi bütövlüyünü artıq belə deyək bərpa edib, bugün o sülməramlı qüvvələrin, dırnaq arası sülməramlı qüvvələrin həmin regionda olmasından istifadə edərək Ermənistanın Azərbaycana qarşı təxribatları da yaxın vaxtlarda tam qarşısı alınacaq. Mən buna tam əminəm. Və burada xüsusən o bölgədə qalan erməni hərbi birləşmə, Ermənistan hərbi birləşmələri mən deyim ona. Onlar bölgədə qaldığı müddətdə Azərbaycanın təhlükəsizlik problemləri qalacaq. Ona görə də Azərbaycan Respublikası qisas əməliyyatını davam etdirməlidir. Xüsusən də o hərbçilərin, biz onlara bəzən bizim mətbuatda terror qrupları deyirlər. Bu yanlış fikirdir. Həmin şəxslər 2020-ci il 10 noyabr bəyanatında təsbit olunan atəşkəs rejimini pozan şəxslərdir. Müharibə dövründə atəşkəs rejimini pozan şəxslər müharibə cinayətkarlardır. Onlar terrorist deyirlər. Müharibə cinayətkarları isə konkret bir dövlətə bağlı olan qurumlardır. Deməli, həmin dövlət təcavüzünü davam edir, təcavüzünü bitirməyib. Həmin şəxslərin tutulub, deməli, mühakimə olunması da Azərbaycan Respublikasının, belə deyək, səlahiyyətində olan məsələlərdir. Yəni, o həmin şəxslər cinayətkardır, terrorist yox, məhz müharibə cinayətkarlarıdır. Yəni, burada fərq var, cinayət tərkibində müharibə cinayətlərinə görə daha ağır tərkib nəzərdə tutulur və həmin şəxslər də məhz müharibə cinayətkarı kimi təqib olunmalıdır, cəzalandırılmalıdır. Yəqin prosesiz deyirsiniz, bu hadisədən sonra Rusiya sülh məramlarının komandiri Andrey Volkov erməni simayətindən görüşüb, onlara vəziyyəti izah edib, gərginliyin azaldılması yönündə fəaliyyətini bildirib. Rusiya sülh məramlarının gözü qarşısında ilk olaraq ermənilər tərəfindən atəşkəs pozulursa, Azərbaycan əskəri şəhid olursa, bu halda bu prosesin tənzimlənməsi necə baş verəcək? Biz bilirsiniz ki, 22 fevral bəyannaməsinə görə Rusiya ilə müttəfiqik. Eyni zamanda da ərazilərimizdə, torpaqlarımızda öz hərbi bazalarını yerləşdiriblər. Bu halda məsələlər necə çözüləcək? Təşəkkür edirəm sualınıza görə. Ümumiyyətlə, biz bilirik ki, Rusiyanın sülh məramlı əməliyyatı necə başlayıb? Yəni, bu artıq bizim xalqımıza məlumdur. Yenə də buna rəğmən Azərbaycan dövlət başçısı belə deyək də tədrici gərginliyi azaltmaq, Rusiyanın hərbi qüvvəsini burada tədricən sıfıra indirmə istiqamətində diplomatiya həyata keçirir. Yəni birbaşa gərginlik yaratmadan Rusiyanın özünün o düşdüyü o geopolitik vəziyyətdən istifadə edərək çox doğru olaraq o prosesi yönəltməkdədir. Yəni, söhbət gedir, Rusiyanın tədricən hərbi qüvvədən düşmə prosesinə uyğun olaraq Azərbaycan dövləti də həmin o sülh məramlıları da belə deyək, bölgədən tamamilə çıxaracaq. Baxmayaraq ki, onların 5 illik tarixi deməli, müqabilədə, bəyannamədə belə nəzərdə tutulmuşdur. Amma hesab edirəm ki, ola bilsin ki, çox erkən, çox vaxtından əvvəl o sülh məramlılar missiyası bitəcək. Və o missiyanın bitməsinin bir əlaməti də məhz o missiya öz funksiyasını yerinə yetirə bilməməsidir. Yəni, necə sülh məramlı qüvvəsən ki, bir vaxt, deməli, oradakı o qanunsuz hərbi birləşmələri təşviq edirdin, onlara təlimlər keçirdin, başqa bir halda tanınmayan, qondarma bir qurumun bayrağını orada reklam edirsən, başqa bir halda isə, yəni vəziyyətin dəyişməsi ilə artıq, deməli, bir görüntü yaradmağa çalışırsan ki, sülh məramlı funksiyasını yerinə yetirsin. Yəni, bunlar əlbəttə ki, təzad yaradır. Yəni, Rusiya dırnaq arası sülh məramlı qüvvələri öz funksiyasını artıq yerinə yetirməməkdədir. Və ona görə də Azərbaycan Respublikası hesab edirəm ki, yeri gəldikcə o mesajları verir. Azərbaycan dövlət başçısı öncə keçən dəfə dedi ki, bəs deməli, biz Rusiyanın Müdafiə Nazirliyinin nümayəndəliyinə bildirdik ki,
qanunsuz erməni hərbi birləşmələrinin regiondan çıxarılması haqqında funksiya yerinə yetirilməyib. Bu öhdəlik təmin olunmayıb. Çox ciddi formada bu fikir ifadə olundu. Bu nəyə göstərir? Artıq Azərbaycan dövləti bir formada sülhməramlı qüvvələrin öz funksiyasını yerinə yetirməməsi haqqında bəyanat edib. Bu növbəti bəyanat ona gəlib çıxmalıdır ki, artıq həmin hərbi birləşmələr ərazidən çıxmalıdır. Buyurun. Artıq yeri gəlmişkən Prezident İlham Əliyev Fransa Prezidenti Emmanuel Macronla telefon danışığında bildirib ki, sülh məramlılar yeni çəkilən yola dislokasiya olacaqlar. Yəni bu o anlama gəlir ki, artıq sülh məramlıları kənarlaşdırmaq durumu yaranıb. Məlumdur ki, indiki yerləşdiyi yerlər onların Azərbaycanın məskunlaşmış əraziləridir. Yəni müharibə bitdikdən sonra Azərbaycan vətəndaşları öz doğma yurdlarına, deyək ki, Laçına, Laçın şəhərinə və digər ərazilərə qayıtmalılar. O halda isə sülhməramlı qüvvələrlə problem yarana bilər. Yəni o yerləşmə yerləri əhalinin ərazisidir. Və ona görə də hesab edirəm ki, tədricən o sülhməramlı qüvvələrin yeni yerlərə köçürülməsi və oradan da sonra tamamilə Azərbaycan Respublikası ərazisindən uzaqlaşdırılması prosesi baş verəcək. Yəqin Paşinyanın son açıqlamalarını izləyirsiniz bu istiqamətdə proseslərin davamı yönündə. Onun açıqlamaları nə söyləməyə imkan verir? O Azərbaycanla daha çox sülh münasibətlərində olduğunu göstərir. Ancaq bugünkü durum təzadlıdır. Yəni atəşkəs hər gün pozulur. Paşinyan pragmatik siyasətçidir. O vəziyyətin hara getdiyini görür. Yəni Ermənistan deyilən bir dövlətin ayaqda olmasının tarixi kökləri var da. Yəni o dövləti kim təsis edib? Rusiya və bir qism Avropa dövlətləri. Və həmin dövlətlərin hamısına baxın, həm Rusiya, yəni o əvvəlki gücündə deyil. Eyni zamanda Avropada erməniləri ən çox aktiv formada dəstəkləyən Fransa. Fransanın da artıq o gücü yoxdur. Fransa Afrikadan, regiondan çıxarılır. Avropada o əvvəlki hökmü yoxdur. Yəni bütün bu tendensiyanı Paşinyan görür. Yəni, onun ayaqda qalması üçün yeganə yolu, yəni bugünkü şərtlərlə heç olmasa Azərbaycan Respublikası ilə və Azərbaycanın tərəfdaşlığında olduğu dövlətlər ilə bərabər hüquqlu əməkdaşlığa getməkdir. Yəni, bunu indi edə bilsə, baxmayaraq ki, ona da qarşı ciddi müxalifət var, yəni xüsusən o müxalifət, yenə o ifadə etdiyim dövlətlərin yaratdığı müxalifətlərdir. Onlara rəğmən praqmatik siyasət yeritməyə çalışır. Yəni bugün istəyir ki, doğrudan da Azərbaycanla iqtisadi, humanitar və digər əməkdaşlıqları təmin etsin. Biraz öncə dediniz ki, Rusiya sülh məramlıları vaxtından öncə torpaqlarımızdan çıxarıla bilər. Sizcə bu tədricən sülh olacaq, yoxsa qan tökülməklə? Mən inanmıram ki, bundan sonra Rusiya, Azərbaycan kimi regionun kifayət qədər hərbi gücü olan bir dövlətlə o yolu, o istiqaməti tutsun. Rusiya istəməz ki, bundan sonra Cənub Qafqazda, ümumiyyətlə Qafqazda artıq müəyyən bir avtoriteti formalaşmış bir dövlətlə münasibətlərin qırmış olsun. Ona görə də Rusiya bölgədən hesab edirəm ki, siyasətən, yəni diplomatik əlaqələri qırmadan çıxacaq. Yəni Azərbaycan bugün elə bir... Amma imperiya arzularından Putin əl çəkən görsənmir? Yəni məsələ ondadır ki, həmişə imperiya dövlətləri o formada da çökürlər adətən. Amma burada yenə deyirəm də, Rusiya-Azərbaycan münasibətləri yalnız Rusiya-Azərbaycandan asılı deyil artıq. Burada Rusiya-Azərbaycan münasibətlərinin formalaşmasında arxa planda çox ciddi bir regional dövlət dayanır. Türkiyə dövləti var və onun da bu məsələdə çox ciddi formada ağırlığı var. Yəni ona görə də Rusiya bugün Azərbaycanla əks mövqeydə olmağı eyni zamanda Türkiyə ilə əks mövqeydə olmağına gətirib çıxaracaq. Bu da Rusiyasının arzu olunan bir hal olmaz. Çünki artıq NATO-nun doktrinasında Rusiya bir nömrə düşmənlərdən biri kimi elan olunur. Bəli. Yəni o aspektdə Rusiya maksimum dərəcədə Türkiyəni yanında görmək istəyir. Və Türkiyəni yanında görmək istəyirsə Azərbaycan da düşmən dövlət yox, ən azından dost dövlət kimi qəbul etməlidir. Çox sağ olun, Əfsər müəllim. Təşəkkür edirəm. Sağ olun.